Deməyim budur ki, bunlar mənim başım çıxmır. Bunlar məndən demək pul istəyirlər. Ona görə belə məsələləri uzadırlar. Uzadırlar, mənim anama işgəncə verirlər. Yollarda süründürürlər, məhkəmələrdə süründürürlər. Mənim üçün 3 dənə məhkəməm olub. Məhkəmələr də qərar verə bilmirlər, çünki miqrasiyadan qorxurlar. Emin Mehdiyev anasının qarşılaşdığı bürokratik əngəllərdən şikayətçidir. SSRİ pasportu ilə yaşayan anasına hazırda heç bir sənəd verilmir. Emin Mehdiyev iddia edir ki, miqrasiya idarəsində onlardan rüşvət tələb olunur. Məsələ ilə bağlı qarşı tərəfin də mövqeyini işıqlandırmağa hazırıq. Salam. Mən müraciət edirəm ki, bütün dövlət işçilərinə xahiş edirəm mənə köməkli eləyəsiniz. Dövlət miqrasiya xidməti məni süründürür və Ukrayna səfirliyi heç bir sənəd vermir. Çünki deyir ki, bu insan Rımışına, Yelena Leonidovna mənim vətəndaşım deyil. Mən onun oğluyam, Mehdiyev Emin Ərəsun oğlu. Deməyim budur ki, mənim anam 1989-cu ildən Azərbaycana gəlib Ağcabədə rayonuna və yaşayır. Bu yaşadığı gündən bu insan öz sənədini təhvil verməyib. SSRİ pasportu ilə elə yaşayıb. Yaşadığı sənəd var ki, dövlət sərhəd xidmətindən verilib ki, bu insan Ağcabədə rayonunda yaşayıb. Və dövlət miqrasiya xidmətinə müraciət eləmişik ki, onlar da bizdən tələb edirlər ki, get səfirlikdən arayış al. Səfirlik də heç bir arayış vermək istəmir. Çünki 6 aydan çoxdur ki, heç bir arayış vermək istəmir. Deməyim budur ki, bunlar mənim başım çıxmır. Bunlar məndən demək pul istəyirlər. Ona görə belə məsələləri uzadırlar. Uzadırlar, mənim anama işgəncə verirlər. Yollarda süründürürlər, məhkəmələrdə süründürürlər. Mənim üçün 3 dənə məhkəməm olub. Məhkəmələr də qərar verə bilmirlər, çünki miqrasiyadan qorxurlar. Başa düşürsünüz məni? Xahiş edirəm, cənab prezident, bu barədə mənə köməkli eləyəsiniz. Mən Azərbaycan vətəndaşıyam. Tovuz rayonunda da sulucut eləmişəm mən. Əskərimi də çəkmişəm orada. Özə posta olmuşam, düşmənlə sərhəddə olmuşam. Bu qədər olmaz axı. Mənə belə zulm verməyinə imkan verməyin, cənab prezident.